Ey ağam, sizdən bir şey barəsində soruşmaq istəyirəm. And olsun Allaha, o məni və mənim kimi sizi sevənlərin çoxunu darıxdırır. Soruş ey Xorasanlı. Ey peyğəmbər övladı, bilirsiniz ki, şiələrinizin sizə qarşı istək və məhəbbətləri var. Siz Əhl-i Beyt imamlarısınız. Allah səni xeyirlə mükafatlandırsın ey Xorasanlı. Bəs nə üçün ey ağam, haqq sahibi ola-ola haqqınızı tələb eləmirsiniz? Sükuta üstünlük verirsiniz. Mənim şiyəm yoxdur ki, bu işdə mənə kömək eləsin. Mənim ağam, elə deməyin. Sizə kömək eləyəcək 100 min əli qılınclı şiəniz var. Tələsmə ey Xorasanlı. Allah səni haqqa göstərəcək. Ey mütim. Təndiri alovlandır. Baş üstə mənim ağam, bu dəqiqə. Səhl ibn Həsən, qalx və get təndirin içində otur. Qalx və get təndirin içində otur. Ey peyğəmbər övladı, mənə odla əzab verməyin. Bu məsuliyyəti üzərimdən götürün. Yaxşı, götürdüm. Əssalamu aleyküm. Və aleyküm əssalam və rəhmətullah. Ey Harun, təndirin içinə gir. Ey Xorasanlı, Bəni Üməyyənin adamları ondan ayrılıb Muhammed ibn Əlinin şüarını qəbul eləyib, Atam anam sizə fəda olsun. Nə dediyinizi eşitmədim. Çünki mən eybi yoxdur. Xorasanda bunun kimi neçə nəfər var? And olsun Allaha ki, bunun kimi heç bir nəfər də yoxdur. Ey Xorasanlı, bunu bil ki, biz bizə ixlaslı olan 5 nəfər olmayınca qiyam etmirik. Biz vaxtı hamıdan yaxşı bilirik.